Mən Şəfiyev Ceyhun, Sumqayıt şəhər sakiniyəm. Mən neçə vaxtdır bu YouTube kanalından dövlətə səslənirəm, dövlətdən kömək istəyirəm ki, Sumqayıt şəhərində yerləşən real tibb mərkəzində mənim səhətimə çox ciddi zərər vurulmuşdur. Mənim bağırsağıma əməliyyat ediblər, əməliyyat nəticəsində məni qəbul edib əməliyyat edən şəxs orada praktikant savadsız həkim İsmailov Elvin Xudaverdi oğlu mənim səhətimə çox ciddi zərər vurulmuşdu. Səhətim hələ də düzəlmir, ağrılarım günü gündən artmağa başlayıb, vəziyyətim daha da ağırlaşmağa başlayıb. Mən bu barədə Səhiyyə Nazirliyinə, Sumqayıt Şəhər Prokurorluğuna hər yerə müraciət etmişəm. Amma nə yazıq ki, məni vətəndaş yerinə qoyub sayan yoxdur. Həmən həkim Sumqayıt Real Tibb Mərkəzinin praktikant cərrahı, oranın baş həkiminin tələbəsi, Vidadi Əzimovun tələbəsi İsmail Overbe Xudaverdi oğlu mənə bildirdi ki, onun Sumqayıt Şəhər Prokurorunun baş köməkçisi Elvis Salayev İsmail Overbe Xudaverdi oğlunun dostudur. Mən bunu prokurorluğa ərzə ilə də müraciət edib bildirmişəm. Amma nə yazıq ki, üstünə düşən yoxdur, nə Elvis Salayevlə araşdıran yoxdur ki, bu nə məsələdir, həkim sənin adından istifadə edir. Və yaxud da İsmailov Elvin Xudaverdi oğlunun mənə vurduğu zərəri heç bir həkim araşdırmır. Məni Sumqayıt Prokurorluğu göndərdir Semaşqada yerləşən patoloji ekspertizaya. Bu prokuraturanın işçiləri də ekspertizalarının hamısı ilə bir əl birdilər. Ora göndərdilər, orada da ki, nə yazıq ki, mən müayinə olunmadan, mənlə şifahi suallar nəticəsində, yəni məni heç bir müayinə etmədən həkim İsmailov Elvi Xudaverdi oğlunun xeyrinə rəy bildirdilər. Məni kağız üzərində səhv çıxartdılar. Amma səhətim mənlə danışır, canımda kəskin ağrılar var. Bu Səhiyyə Nazirliyi də müraciət elədim, bu işə ciddi yanaşmadı. Yəni, Vidadi Əzimov fars əsirli bir insan, Sumqayıt Real Tibb Mərkəzinin baş həkimi, saxta sertifikat almış praktikant tələbələri yığıb başına insanları Sumqayıt Real Tibb Mərkəzində əməliyyat etdirir. İsmailov Elvin Xudaverdi oğlu onun öz tələbəsidir, Vidadi Əzimovun. Vidadi Əzimov onun böyük dayağıdır. Mən cənab prezidentimdən çox xahiş edirəm. Mən bilirəm ki, cənab prezidenti sevən məmurlar bu kanalları izləyirlər, bu videoları görürlər. Mən cənab prezidentə xatir deyirəm, məni çağırdırın, məni müayinə elətdirin. Çünki möhtərəm cənab prezidentimiz deyir ki, Azərbaycan Respublikası inkişaf edib və inkişaf edir də. Ola bilməz ki, tip mənim belimə iynə vurublar, sinirimi zədəliyiblər, o belimdəki sinirin zədəsini üzə çıxartmasın. Ola bilməz ki, məni müayinə edib, mənə vurduğu bağırsağıma zərəri üzə çıxartmasın. İsmailov Elvin Xudaverdi oğlu sertifikatını rüşvətli alıb Səhiyyə Nazirliyindən. O adam 2 il göyə Moskvada təhsil alıb güya, amma rus dilini bilmir. Onun bütün sənədləri saxtadır. O hamısını rüşvət verərək düzüb qoşub, gəlib indi də Vidadi Əzimov onu yanına çəkib, ona sanki avtoservisdə uçenik örgədərmiş kimi ona insanların həyatı ilə oynadır. Yəni, onun yanında praktikant çalışdırır. Mən xahiş edirəm, yenə dövlətimdən xahiş edirəm ki, İsmailov Elvin Xudaverdi oğlunun sertifikatı, onun savadı araşdırılsın və mənə vurduğu zərəri dövlət araşdırıb, haqla, ədalətlə üzə çıxardıb, həmən klinikaya mənim müalicəmi elətdirsin.